Salam əleykum xoş gəlmisiz dostlar. Bu videoda sizə yeni bir trading şirkəti göstərəcəm dostlar. Bu trading şirkətində dostlar biz e, Binance-a bağlayıb trading eləyə biləcək. Yəni bizə əlavə gəlirlər gətirəcək. Normal Binance-dan əlavə gəlirlər gətirəcək. Binance hesabınızdakı qazanan əməliyyatları API ilə tam güvənlikdə çox altdır. Yəni dostlar Binance hesabımızdakı API ilə ə bunların dostlar saytlarına binans hesabımızı bağlayacağıq və bərza dostlar treydingimizə eləyəcəyik. Burada dostlar necə çalışır onu göstərir. Ə, copy trading xidməti aşağıdakı kimi çalışır. Finans hesabınızı AP aracılığılığı ilə olası əməliyyatların hesabına bağlamaq üçün Aperium adlı bir platformu qullanıroruz. Dostlar Aperium-un linkini və million altında yani yerləşdirəcəm. Para çəkmə imkanı yox. Sadəcə hesabınızın USDT bakiyesini kullanmanıza izin veririk. Biz sadəcə spot bazarını işlədirik. Odak nöqtəsi salınacaq ticarət əməliyyatları. Ayda 5 faizlik bir təməl gəliri gəliri istiyoruz. Bu projenin başlanıcığından bu yana yapılan işlemler və daxil olmaq üzere Telegram qrupundakı bütün əməliyyatları takip edə bilərsiniz. Məqsədimiz aşkarı kaldıraç və sayıxu doyu verimi çalışmaqdır. Yəni dostlar Telegramda ən yeniliklərini təkib edə bilərsiniz. Dostlar necə API-niz, Binance API-niz bunların Apeium şirkətlərinə bağlaya bilərsiniz. Onu göstərilsən. Burada dostlar işə alma planları var. İlk üye, üye, iki üyelik planımız var. USD hesap başlayanınızı beklenen sonuçlara göre seçim yaparsanız. Alakalı sonuçlar almak için minimum 2000 dolar tutarında bir para yatırmanızı öneririz. 1. E, seçenek aylık ücret 50 dolar plus 15 faiz sonuçlarda veya e, ikinci seçenek sonuçlarda 30 faiz bir aylık ücret yok. Dostlar, biz necə bağlayırıq? Yəni qısaca binans hesabımı burada da var. Necə çalışırlarsa yazılıb. İstəsəz özünüz də gəlib oxuya bilərsiniz. Yəni mənim danışığımdan başa düşməsəz. Burada idarəetici var, dostlar. Yəni Telegram videonun altında da yerləşdirəcəm bunları. İstəsəz gələb baxa bilərsiniz. Yəni idarəeticinin daha ətraflı soruşa bilərsiniz. Aperium, dostlar, videonun altındakı linkə verdiyim gedəndə belə bir bölüm gələcək. Yəni istəsəz kripto skiləmi ata bilərsiniz. Burda dostlar onsuz da sadəcə binans var. Binans seçirik. Bura dostlar gmail hesabımızı yazırıq. Yəni binansa bağlı olmayan da onlar, yəni fərqi yoxdur. Bura dostlar gmail hesabımızı yazırıq. Bura adımızı yazırıq. Bura kodumuzu yazırıq. 2 dəfə submitə basırıq və dostlar bizim gmail hesabımıza aktivasiya bir kodu göndərəcək. Həmin o aktivasiya kodunu da dostlar bir dəfə vuracayıq. Və beləcə hesabımız aktivləşdirilmiş olacaq. Bunu da sizə göstərim. Belə bir link gələcək. Burada bir dəfə ona basacağıq və hesabımız aktivləşmiş olacaq. İndi hesabımıza daxil olaq. Dostlar, mən hesabıma daxil olduqdan sonra videoya davam eləyəcəm. Hmm. Dostlar, gördüyünüz kimi belə bir bölüm gəlir. Yəni qeydiyyatdan keçəndən sonra belə bir gör, bölüm gəlir. Bura dostlar biz AP X sengimizi yapışdırmalıyıq. Həm ə gizli açar sözlərini həm də API-nin açar sözlərini yapışdırmalıyıq. Bunu biz Binance borsasından götürəcəyik. Yəni sadəcə Binance ilə işləyirlər bunlar. Burada spot cüzdanı yazılan yerlə çalışırlar. Yəni burada da dostlar biz bunu oxuduq. Gördüyünüz kimi spot bazarını işlətiyuruq. Burdan dostlar biz öz API-mizi necə götürürük? Burada dostlar gördüyünüz kimi API yönetimi yazılıb. Bu bölmə daxil oluruq. Bəs dostlar, biz öz API-mizə, yəni bir ad verə bilərik. Mən burada gördüyünüz kimi, oluşturmuşam bir dənəsini. Yəni bunlar məndə dostlar onsuz da siləcəm. Yəni sizə göstərmək məqsədilə birini də oluştururam. Buraya dostlar istədiyiniz adı verə bilərsiniz. Fərqi yoxdur, billər də qoya bilərsiniz. Yəni öz adınızı da yaza bilərsiniz. Buraya dostlar oluştura basırıq. Gördüyünüz kimi dostlar, yəni hesabın bizim olduğumuzu doğrulamaq üçün, yəni güvənlik kodlarını göndərməyin istəyir. Buraya dostlar koda basırıq öz e-postamıza, gmailimizə doğrulama kodu göndəriləcək. Ondan sonra da Google doğrulayıcı ilə öz hesabımızı doğrulamalıyıq. Kodu yapışdıraq dostlar buram. Ondan sonra dostlar Google doğrulayıcıya girirəm, yəni Google Authenticator-a. Yəni hər kəsə də məsləhət görüm ki, Google Authenticator hesabınıza bağlayın. Bular dostlar daxil etdikdən gö sonra gördüyünüz kimi API planetləri oluşturuldu yazıldı. Bu da bizim öz API planetlərimizdir. Görürsünüz dostlar, bu API planetlərini biz bu bölməyə yapışdıracağıq. İlk bölməni dostlar bura kopyalayıb bura yapışdırırıq ə sekret key yazılan yerə də dostlar. Burada gizli anahtlar yazılıb. E, Güvənliyin üçün API gizli anahtarlarınız yalnızca ilk oluşturduğunuzda sizə göstəriləcəkdir. Əgil e, bu anahtlar qayb edərsiniz, API-nizi silməlisiniz və ya bir tanə qurmalısınız. Yəni dostlar bax burada da mənə vermişdi gizli anahtarlar. Bunun dostlar əs saxlanat etməsəm e, ikinci dəfə bunu göstərməyəcəklər və bunu silməliyik ya da dostlar burada yazıldığı kimi e, yəni yenisini oluşturmalıyıq. Bunu dostlar, yəni bir dəfə verəcək, bunu saxlayın. Bunu dostlar burdan kopyalayırıq bunu da API ah, gizli anahtarlarını da. Bura yapışdırırıq bunu. Bundan sonra save case eləyirik, dostlar. Yəni gördüyünüz kimi, yəni avtomatik olaraq bizim e, Binance hesabınız bura e, qoşuldu. Yəni burada elədiyimiz e, tradinglər, spot tradinglər buraya dostlar avtomatik olaraq yansıyacaq. Burada da bizim balansımızda bunlar e, görünəcək. Gördüyünüz kimi burdan da biz dostlar elədiyimiz əməliyyatlara baxa bilərik. CNL Tenial, operation CNL əzna yerdən dostlar. Bilmə burdan dostlar yəqin ki biz alış-satış əməliyyatını eləyə bilmərik. Buy BTC from USDT yazılan yerdən biz e, yəni USDT-nin alışına səs veririk. Yəni bunlar dostlar biz buradan yönləndirəcəyik, buradan da Binance-dakı trading-dən yönləndirəcəyik, avtomatik olaraq bura düşəcək. Burada da biz öz balansımızı falan görə bilərik. Gördüyünüz kimi dostlar, Binance hesabımızdakı balans bura yansıdır. Gəlin yəni, sizə Binance hesabımızda da bunu göstərim. Spot cüzdanı yazılan yerə daxil oluruq. Yəni bizim balansımızdakı olan pullar hamısı ora yansıyır. Bitcoin olaraq 891 satoshimiz var. Gördünüz ki, burda da 891 satoshi. Həmin bax bura yansıyıb. Save balansı. Bax bura dostlar, yəni incələyə bilərsiniz də daha ətraflı baxmaq üçün. Burda dostlar exchange var. Gördünüz ki, burdakı exchange-lər var. Yəni biz burada exchange edərsək bura düşəcək avtomatik olaraq. My Paris bölümü dostlar, nə də bilmirəm. Buradan da dostlar yəqin ki biz öz e, tradingimizə başlaya bilərik. Nə is dostlar, yəni sizə əsas olaraq API-ni necə quraşdıra bilərsiniz onu göstərdim. Burda dostlar videonun altında Instagram e, səhifələrini də verəcəm. Burda dostlar düzgün link yoxdur, amma videonun altında mən doğru bir link yerləşdirəcəm. Oradan girib baxa bilərsiniz. E, yəni bu qədər dostlar. Telegram hesablarında videonun altına qoyacam. Yəni qısaca burada necə çalışırlar göstəriblər dostlar. Bizə dostlar bunların qazanclarından, bizim qazancımızdan daha çoxusu aylıq olaraq 5% ə, gəlir götürürlər. Burada da işə alma planları, yəni bunlar necə işləyə bilər? 2 illik planımız var, dostlar, dedikləri kimi USD hesab bakiyənizi və beklenən nəticələrə görə seçim yaparsınız. Əlaqəli nəticələr almaq üçün minimum 2000 dollar tutarında bir para yatırmanızı önəririk. Yəni dostlar, bilmirəm burada nə demək istirir minimum yatırım 2000 dollardan dırmı, yəni aylıq olaraq Yəni nəsa, necə dostlar, əsas olar apini quraşdırmaq idi mənim məsuliyyətim bu videoda. Bunu da sizə göstərdim. Nə isə bilməsəz, videonun altında yazıb soruşa bilərsiniz. Yəni daha ətraflı video üçün başqa bir video linki də, yəni saytın öz rəhbərliyi tərəfindən yayınlanan bir videonun linkini də videonun altında yerləşdirəcəm. Oradan da girib baxa bilərsiniz. Bu bölmədə də dostlar biz e, treydi baxa bilərik, elədiyimiz treyidinglərə falan. Aphelium Trader. Dostlar, yeni çıxmış bir sistemdir. Bu yeni, belə deyim, blockchain üzərindən qurulan bir sistemdir. Çünki 20 yazılıb, gördünüz ki, heç harda bu yox idi. Yəni ilk olaraq bu sistemi biz tanıtırıq. Bu videoda izləyirsiniz. Yəni başqa, yəni yerlərdə bu sistem yoxdur. Dədim ki, bu gün çıxıb, belə bu sistem 20 saat əvvəl Nəisə dostlar, bu videodan da bu qədər. Dediyim kimi, nə isə məsələn videonun altında yazmış ola bilərsiniz. Yəni mən videonu zətirəm ki, 10 dəqiqəlik olsun. Siz istəsəniz videonu durdura bilərsiniz bu bölümdə də. Yəni video 10 dəqiqə qalandır bitirəcəm. E, dostlar, trading elə məncə dostlar sayısız hesabın, saytlar var. Yəni ən güvənlilər də elə Binance-dır deyərdim. Binance-da dostlar elədiyimiz tradinglər buraya apellyma yansıyacaq. Yəni biz əlavə komissiyalar alacağıq. Həmin bax bu Aperiuma yansıtdığı üçün trading. Belə dostlar izlədiyiniz üçün təşəkkürlər.